Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalandı iki otaqlı həyəti evi təqdim edirəm. Bu həyət evi yerləşir Xırdalandı Xəzinə restoranı yaxınlığında. İki otaqdan ibarətdir. Hal-hazırda evin qonaq otağını çəkib göstərəm sizə. Belə bir qonaq otağı var. Ev yeni təmirlənmişdir. Təmirdən sonra yaşayış olunur. Başqa evlərimiz var, zəng edib alqı saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün.